Salamlar, hamınızı xoş gördük. Bu gün mövzumuz kimya laboratoriyasında təhlükəsizlik texnikası qaydalarıdır, lakin mən bu mövzuya biraz qeyri-standart formatda bir giriş etmək istəyirəm. Üzr istəyin, bəzən kameriyə, bəzən də aşağıdakı ekrana baxacam, çünki burada vəziyyət biraz fərqlidir. Burada da resurslarım var, orada da siz varsınız. Niyə belə bir video çəkilməli idi? Əvvəla gəlin bundan başlayaq. Bilirsiniz ki, mən kimya müəllimiyəm və həm də sistem müəllimi, həm də təlimçi, yəni üzərimdə bir çox adlar var. Və bir kimya müəllimi olaraq bəzən şagirdlərimizlə bilikdə müəyyən e, praktik işlər icra edirik və şagirdlər belə videonu axtarırlar. Yəni ki, kimya laboratoriyasında təhlükəsizlik texnikası qaydaları ilə bağlı video çəkir. Və ingilis dilində bu haqqda çox geniş külliyat var və o külliyat Azərbaycan dilinə mən düşünürəm ki, mütləq tərcümə olunmalı və icazə əsasında çünki bizim şagirdlərimizin də buna ehtiyacı var. Lakin məsələ budur ki, Azərbaycan dilində kimya laboratoriyasında təhlükəsizlik qaydaları haqqında xüsusilə orta məktəb şagirdləri üçün demək olar ki, heçsən yoxdur. Çünki orta məktəb kimyasında hal-hazırda laboratoriya işi deyilən bir şey var dırnaq arasında. Lakin Problemdə odur ki, biz bu laboratoriya işlərini keçmək üçün şagirdləri yarım qruplara bölmürük, 25 nəfərlik, 30 nəfərlik siniflərlə işləyirik və heç bir müəllim risk eləyib 30 nəfərin əlinə 30 sınaq şüşəsi verə bilməz. Yəni iç-i-mən qarışıq. Məsələn bu tərəflərinə keçmək istəmirəm. Sadəcə mənim bu gün məsuliyyətimdə olan odur ki, kimya laboratoriyasında təhlükəsizlik texnikası qaydaları ilə sizi tanış eləyim. Ə niyə deyirəm bu dərsə gəli standart bir dərsti. Yadıma salıram 2013-cü il, 2013-cü ildə biz Türkiyənin İzmir şəhərində idik, Petkim təsislərində. Orda bizə kimya laboratoriyasındakı təhlükəsizlik qaydaları haqqında seminar verilirdi. Seminar çox gözəl idi. Yəni bir çox şeylər haqqında orada məlumat aldıq. Mənim diqqətimi cəlb edən laboratoriyada başınıza gələ biləcək hadisələrlə bağlı olan hissə idi. Orda təlimçimiz maraqlı bir giriş etdi və sadəcə olaraq auditoriyaya söz verdi. Yəni auditoriyada təkcə biz yoxuqduq. Orda daha təcrübəli olanlar da var idi. Kimin başına laboratoriyada nə iş gəlib deyə belə bir sual verdi və biz baxdıq ki, doğrudan da laboratoriyada başımıza hər şey gələ bilər. Yəni laboratoriya elə bir məkandır ki, orada siz yer çalışırsınızsa, o zaman hər cür halla, hər cür vəziyyətlə qarşılaşa bilərsiniz və bu mənə stimul verdi ki, mən də bu dərsə hazırlayarkən konkret olaraq nələri sizə öyrətməyə çalışmayım. Sadəcə mümkün olan hər şey haqqında məlumat verib və mümkün olan bütün resursların linkini sizə göndərim və qalanına özünüz qərar verin. Bir şey də qeyd eləyək, videonun əsas hissəsinə baxışıramamış, yəni resurslara keçməmiş. Bir şey də qeyd eləyək, çox vacib bir şeydir. Baxın, nəzəri kursda nə isə düzgün etməsəniz bu sadəcə hər hansı bir məsələnin səhv olmasına gətirib çıxarır və siz uzaqbaşı məsələni itirirsiniz. Heç onu da itirmirsiniz, başqa bir yolla qayıdıb onu təkrar həll edirsiniz. Yəni burada çətin və anlaşılmayan bir şey yoxdur, lakin e, kimya laboratoriyası elə bir məkandır ki, orada siz maddələri, avadanlıqları və e, iş qaydalarını düzgün bilməyib tanımırsınızsa, bu zaman laboratoriya Allah göstərməsin sizin son məkanınız belə ola bilər. Yəni işlər o qədər ciddidir. Ona görə də hamınıza məsləhətim odur ki, ya laboratoriyada təhlükəsizlik qaydalarını öyrənin, ya da ümumiyyətlə laboratoriya məsələsini beyninizdən çıxarın. Çünki laboratoriyada əgər işləyəcəksinizsə, bu zaman ə, maddələr sizə deməyəcəklər ki, məsəl üçün məni falan maddə ilə qarışdırmaq olmaz və ya məni suya atmaq olmaz və s. yəni bunu siz yaşayaraq öyrənəcəksiniz və ümid edirəm ki, bu təsərrüfatlarınız müəyyən məqamlarda sizin üçün öyrədici olar və xəsalət verici olmaz. Ona görə də bu videoda sizə göstərəcəyim resurslara çox diqqətlə baxın, o resursları yükləyin, mən onları yükləmə yerlərini də sizə göstərəcəm. Hazırlanırsınızsa o resurslardan ciddi şəkildə məşğul olun və ə, çalışın ki, Əvəz avadanlıqlarla işləyin və içində maddə olmayan avadanlıqlarla, sonrakı mərhələdə təbii ki, maddələrlə də işləməyiniz ə, mümkündür. İlkincə izazənizlə mən ə, keçim burada ə, resurslarımızla başlayaq. Ə, deməli bizim bir layihəmiz var idi. Təhsild nazirliyindən keçmiş bir qrant layihəsi idi. Adı Qızıl Kolbay idi bu layihəni. Bu Qızıl Kolbay layihə çərçivəsində biz laboratoriya işləri işləyirdik şagirlərlə. O zaman mən artıq bu boşluğun fərqinə onda vardım və gördüm ki, doğrudan da Azərbaycanda bizim tələblərimizi ödəyə biləcək bir laboratoriyada təhlükəsizlik qaydaları külliyatı yoxdur və bunun çərçivəsində təhlükəsizlik qaydaları yox, həm də müəyyən qədər iş və alətlər haqqında bölmələr də qoyulmalı idi. Və nəticə olaraq belə bir vəsait hazırlandı və bu vəsaitin içərisində siz fikr verirsinizsə, 19 səhifə var və bu 19 səhifənin hər biri dopdoludu. Biz bu səhifələri gezəcəyik, lakin ilk öncə bu resursu hardan yükləyə bilərsiz? Bunu deyim. Videonun açıqlama bölməsində bizim saytımızın linki var və saytımızın içərisində resurslar bölməsi var. Həmin o resurslar bölməsinə daxil olaraq oradan bu vəsaiti, yəni kimyəvi üsul, alət və avadanlıqlarla tanışlıq vəsaitini yükləyib istifadə edə bilərsiniz. İçərinsə yəqin başlayaq kimyəvi təhlükə simvollarından. Kimyəvi təhlükə simvolları bu səhifədə sizin üçün verilib. Bu kimyəvi təhlükə simvolları e, belə deyək, beynəlxalq simvollardır. Yəni dinindən, dilindən, milliyyətindən asılmayaraq hər kəs laboratoriyada işləyirsə bunları bilməlidir. Və əgər siz bunları bilirsinizsə, artıq ilk addımı atmış olursunuz. Yəni ən azından qarşınıza çıxan bir e, belə deyək, maddənin sizə hansı formada zərər vura biləcəyini başa düşmüş olursunuz və bu ilkin başlıq üçün çox vacibdir. Nə var burada? Gəlin yaxınlaşaq biraz. İlk öncə təbiət üçün təhlükəli, yəni təbii e, e, nə deyirlər? E, resurslar üçün, bitkilər, heyvanlar üçün təhlükəlidir. Zərərli, zəhərli deyirik, yəni e, zəhərləyə bilər sizi. Sıxılmış qaz, içində sıxılmış qaz olduğunu göstərir. Ondan sonra burada aşındırıcı, yani əlinizə düşsə dərinizə ziyan verə bilər. Partlayıcı adından da göründüyü kimi partlaya bilər. Yanıcımız var burada, o da yanabilir. Yanıcı ilə partlayıcının fərqini sürətli kimya kursu ərzində də öyrənəcəksiniz. Burada qeyd eləyək ki, yanıcı maddələr o maddələrdir ki, bu maddələr oksigen iştirakında yanır. Partlayıcı maddələr isə elə maddələrdir ki, onlar oksigen olub-olmamasından asılı olmayaraq sadəcə partlayırlar. Və xəbərdarlıq işarəsi ümumdir. Bunu çox yerdə görəcəksiniz. Ümumiyyətlə diqqətli olmağınızı tələb olunan yerlərdə bu şərəni sizə göstərəcəklər. Və oksideləşdirici, o da aid məsələdir ki, oksideləşdiricidir və bunu yanıcı maddələrlə yaxın qoymaq olmaz. Bunu bilək və sağlamlıq üçün təhlükəlidir. Buların hamısını bu şəkildə məsləhətdir ki, laboratoriyanızın bir tərəfinə vurun və əgər öyrənməmisinizsə deyək ki, başlayın bir tərəfdən bu təhlükə simvollarını öyrənməyə ə ikinci səfiyə gəldiyi biz zaman muraları oxumaqla e, vaxtınızı almaq fikrim yoxdur yəni bu qədər şey oxuyub qurtarmaq da olmaz bu videonun içində Burda biz laboratoriyada təhlükəsizlik texnikası qaydalarını yerləşdirmişik. Bu səhifə biraz genişdir. Bunu mütləq şəkildə oxuyun, yəni hamısına baxın. Hətta mən sizə bir şey deyim, bu vəsaiti mən hazırlamışam və bura da mən bir neçə resurstdan əldə etdiyim materialları bir yerə toplayaraq bu vəsaiti həsiyə gətirdim. Yəni burda elə məsələlər var ki, onlar bir kitabda və ya bir saytda və ya bir vəsaitdə yoxdur. Yəni bir neçə yerdən bir yerə toplanmış ə meqamlardır və bunların hamısı ilə mütləq şəkildə tanış olub bunlara əməl etməlisiniz. Ondan sonra növbəti hissədə kimevi reaktiv və onlarla davranma qaydaları. Ən təhlükəli hissə, ha, üzr istəyirəm. Əla bundan əvvəl bizim laboratoriyada, fə, deməli, PPE-lər dediyimiz Personal Protection Equipments dediyimiz şeylər var. Bunlar da əlcəklərimiz, xalatlarımız və eynəklərimizdir. Eynəklər bir qədər darıxdırıcı ola bilər və bəzən siz çölü görə bilmirsiz eynəklərlə işləyərkən. Amma eynəy təhlükəsizliyi üçündür. Çünki iki gözümüz var və o gözü əhitmək istəməyənsiz, ona görə də eynəkdən e, e, mütləq istifadə edin. Xərarət də, alçaq də təbii ki, bunlar e, ilkin o, mərhələdə təhlükəsizlik tədbirləri üçün vacibdir. Və davam edəyilik. Burada yuxarı hissədə biz nəyə yazmışıq? Kimyəvi reaktivlər və onlarla davranış qaydaları. Reaktivlər dediyimiz kimi ən təhlükəli hissədir. Baxın, maddələr qabların içərisində oturur, yəni e, qalırlar və siz onların xassələri haqqında heç nə bilmirsiniz. Əgər maddələri tanımırsınızsa, Bu konkret sizin üçün problemdir. Yəni hər hansı bir maddəni əlinizə götürməzdən əvvəl o maddənin xarakterik xüsusiyyətlərini, yəni nə ilə reaksiya girə bilər, ona nə etmək təhlükəlidir, nə edə bilərsiz və s. ayranı bilməlisiniz. Bu işin birinci tərəfi. Və ikinci tərəf isə unlabeled dediyimiz, yəni etiketlənməmiş qablar olur. Və bu etiketlənməmiş qabların içərisində nə olduğunu biz bilmirik. Onu görə də laboratoriyada, orada təhlükəsizlik qaydalarında da var ki, etiketliyin qabları və içində nə olduğunu bilin. Yəni ən azından biləndən sonra bir yerdən axtarıb tapa da bilərsiz ki, bu maddə nədir və bu belə. Üçüncü məsələ isə ən təhlükəsiz normal bildiyimiz, e, gündəlik istifadə etdiyimiz qablara və əşyalara bu maddələrin bulaşmasıdır. Və ona görə də hər hansı bir maddənin e, maddə ilə işinizi bitirdikdən sonra Qabını uyğun şəkildə yumağınız şiddətlə tövsiyə olunur. Yəni yuyun ki, qabı bitsin, yəni ki, bu maddə oradan təmizlənib getsin. Ondan sonra burada reaktivlərlə tanışlıq, burada çox şey var reaktivlər haqqında oxuyarsınız. İndi baxırıq, qızdırmaq üçün lampalarla davranış qaydaları. Burada biz laboratoriyalarımızda normalda qaz olmur, yəni Bunzen odluğu olmur. Biz spir lampası istifadə edirik, amma mən hər ehtimala qarşı, yəni hər şeyi düşünərək Bunzer odğu haqqında da burada məlumat verdim və hətta bunzer oduğunun hissələri necə yanır, necə işləyir, alovun temperaturu hansı istədə, nə qədərdir, bunların hamısı haqqında burada ətraflı məlumat yerləşdirdim. Ondan sonra ə, qaz lampası başqa yanan lampanın alovu ilə əyərək yandırmaq olması da qoraltmışam. Çünki bu çox edilən bir səhvdir. Yəni bir lampa yanır, lampanı əyərək başqa bir lampa yandırmaq istəyirsiniz, eləməyin. Yəni ə, həyatınızı riskə atmayın çöplə alışdırın, yandırın və ya təkrar ikinci lampaında yandırmağa çalışın və bu şəkildə bunları da burada demiş olduq. Eee sonra burada spirt lampalarına gəldik. Spirt lampalarının istifadə qaydaları spirt lampalarımız da özünüz bilirsiniz ki, öldüsünə görə dəyişə bilər. Məsəl üçün kiçik ölçülü split lampalarımız var ki, az istilik verirlər və bunlar o qədər yüksək temperatur almaq olmaz. Amma təbii ki, böyük ölçülər də var, onlarla yüksək temperatur ala bilərsiz. Və yenə də yalnız dəymək burada da təhlükəlidir. Etməyin bunu. Yalnız dəymək də alovlanma riskinizi artıra bilər. Modellərin qızdırılma qaydaları haqqında yazmışıq. Burada çox şey var. Yenə deyirəm, bu bir vəsaitdir. Və bunu mütləq şəkildə oxuyursunuz burada çünki biz yazmışıq ki, bilavəstalı ov üzərində qızdırma, avestator üzərində, hamam içərisində qızdırma. Bunların hər birinin nə olduğunu demişik bizəcə. Bu şəkildə gördüyünüz birbaşa alovla qızdırmadır. Hansı materiala tətbiq eləmək olar, hansı materiala tətbiq etmək olmaz. Bunların hamısı haqqında çox gözəl, ətraflı, detallı məlumatımız var və bu hakda danışmışıq, məlumat vermişik. Azbestli e, metal tor üzərində qızdırma haqqında burada danışmışıq. Necə etmək lazımdır? Hansı maddələri tətbiq etmək olar? Və su hamamı içərisində qızdırma. Və burada hamamlar da müxtəlifdir. Yer gəlmişkən su hamam var, qum hamamı var. Burada görürsüz, qum hamamı bölümündə də su hamamı və bunlar haqqında da məlumat burada yerləşdirmişik. Nəhayət, közəldilməyə gəldik. Közəldilmək üçün e, hansı alətlə istifadə olunur? Eksikator nədir? O, bu gördüyünüz quru eksikatordur. Özə vakumlu eksikatordur bu və süzmək və dekanṭasiya qurğularımız, alətlərimiz deyək, burada qurğular biraz düz istifadə olunmur. Filtr kağızının düzgün hazırlanması və yerləşdirilməsi, burada dördlü və belə deyək, daha çoxlu kənarları olan filtr kağızlarının necə hazırlanması haqqında məlumat vermişik. Mayelərin süzülməsi haqqında prosedurları göstərmişik. Süzgü qıflarımız var. Burda yerləşdirmişik. Yenə deyirəm, baxın, bəzi yerlərdə görə bilirsiz ki, çox müasir şəkillər var. Məsələn, burada. Bəzi yerlərdə də görə bilirsiz ki, olduqca klassik şəkillər var. Bu da ondan irəli gəlir ki, mən bu vəsaiti hazırlayarkən bir çox mənbəyə baxmışam və bir çox mənbəydən tapdığım materialları bir yerə qoymuşam. Və ümid eləyirəm ki, bu vəsaiti bitirəndən sonra artıq kimya laboratoriyasında təhlükəsizlik qaydaları ilə bağlı heç bir çətinliyiniz olmayacaq. Və bundan sonra da gəldik burada fikir verirsizsə, kimyəvi qabları, onlardan istifadə qaydaları. Burada qabları da qruplaşdırmışıq. Məsəl üçün şüşə qablar demişik. Şüşə stəcanlar, qıflar, kolbalar, silindirlər, ölçü silindirləri, mezurqalar, retortlar, soyucular, pipetlər və nələr-nələr, nələr. Məsəl nələr, nələr. üçün buretlər var burada. Ondan sonra da ki burada gəlmişik ki, şüşə Qablar laboratoriya avadanlıqlarından başqa laboratoriyalarda birsə başqa avadanlıqlardan istifadə olunur demişik. Bunları da qısa şəkildə burada göstərmişik və mümkün olanlar haqqında yazmışıq da. Məsələn, çini qablar haqqında yazdıq, çini kasalar haqqında yazdıq. Sonra çini stəkan və parçalar haqqında da burada yazdıq, çini butalardan yazdıq, çini həng yazdıq və Mətlə yani daha çox məlumat verməyə çalışdıq ki, siz laboratoriyaya girəndə alətlərinizi, avadanlıqlarınızı birinci tanıyasınız. Ondan sonra lazım olan e, cihaz və avadanlıqları yerləşdirdik və bu avadanlıqlar haqqında məlumat verdik. Fikir verin, adı, görünüşü e, burada da haqqında məlumatlıdır. Siz özünüz oxuya bilərsiniz, ədəbə mən yaxına gətirəm, rahat oxuya bilərsiz. Videonu irəli-geri verib Burda farforlu üç buzağı görürsüz, buxarlandırma qabımızı görürsüz, sınaq şüşələrimizi, kimyəvi stəkanı, erlənməer kolbasını, həcm ölçən kolbanı görürsüz burda. Bunlar da yenə deyirəm müxtəlif ölçülərdə olur. Yəni müxtəlif ölçülərdə qablar, eyni bir qabdan ola bilər laboratoriyalarda. Saat şüşəsini görürsüz, çini həvənci görürsüz. Həvənclər çini də olur, metal da olur, amma laboratoriyada zətem çini olur həvənclər. Dəmir halqamız var burada, onu görə bilərsiniz. Köməkçi sıxac var, hansı ki, köməkçi sıxac, əşrarativim belə deyək, da üzərində nə isə sıxmaq üçün istifadə olunur. Yəni əsas sıxaca əlavə olaraq və ya nə isə hara-sə bağlamaq üçün də istifadə edə bilərsiniz. Az bir site tor var burada. Ondan sonra tutqaclarımız var. Ondan sonra üçqat şua tərəzisi, şua tərəzlər də yenə deyilik, fərqlidirlər. Məsələn, burada gördüyümüz üçqat şua tərəzisidir sora sınaq şüası çıxacağımız var burada. Aşağısıya gəldik, Bunzen oddluğunu görürsüz, pinseti görürsüz. Bunların adlarını bilmək niyə vacibdir? Bir dən burada saxlayım mən bu ıı, sıralmanı. Çünki adlarını bilmək ona görə vacibdir ki, bir-birinizlə işləyərkən, yəni şərəhliyi iş şapararkən mənə nəyi ver deyəndə artıq qarşı tərəfdə sizə lazım olanı götürüb verə bilsin deyə bu çox vacibdir. Yə Ye var, yəni bilmək lazımdır, yuyucu fırçamız var. Ən sonra taxta ştativimiz var. Burada görürsüz, qıfımız var, sürüz qıf. Ondan sonra kürək var. Buna kürək deyirlər. Bəzən bunun adını ə, tapmaq çətin olur, amma bunun adı kürəkdir, belə deyək. Nə isə götürmək üçün istifadə edirlər. Ölçü silindrimiz var, görürsüz. Şbotelimiz var. Şbotel də burdadır. Yücü butulka ya da yuma şişə də deyirlər buna. Eee, mən Türkiyədə olanda buna şişə deyirdilər. Plastik olsa da şişə idi adı. Ee, Mikropipetlerimiz var. küçük ölçülü e, damcı ameliyatları için. Büretimiz var. Damcı pipetimiz var. Termometrimiz var. E, pipet var yine de. Ve burada mikroplata. Mikroplata da vacipti. Çünkü bir neçe, maddədən kiçik miqdarlarda qoyduğunuz zaman lazımdır. Tıxaclarımız var. Tıxacar haqqında bu vəsaitdə əlavə məlumat var. Bilmə, onu görəcəm ya yox. Amma tıxacar haqqında geniş bir məlumat var. Yəni resin tıxacardır, taxta tıxacardır vəs-əylə, yəni bunun haqqında geniş yazmışıq. E, Portativ qızdırıcı. Bu qızdırıcıdır. Bunu hara-sə aparıb istifadə edə bilərsiniz. Ondan sonra e, Florensiya kolbası. Bu arada kolbalar da müxtəlif növlərdədilər. Onun haqqında axırda da bir təsvirimiz olacaq. Sonra böyük bir e, bahar var burada. Bu bahardır yeri gelmişkən, kəməvəz seçəndən biraz daha əmli olur. Bir növ e, vanla kimi, şüşə borulan kimi istifadə edə bilərsiniz. Şüşə borularımız var burada, gördüyünüz kimi. Və bir də şüşə çubuqlarımız var. Məsələn, yuxarıdakı çubuqdur, aşağıdakı borudur. Eee, boru ilə çubuğu qarışdıracaqsınız, yenə deyirəm. E, sadəcə çəkilərinə fikir verin. Çubuqlar adətən daha ağır olur borlarsa daha yüngül olur. O həssas məsələdir. Yəni e, borunun içi boş olduğu üçün o çəki hiss olunur dəqiqə. 3 ayağı var burada. 3 ayağı da tanıyan istifadə edəyərsiz. Sormaç, ilk praktikanız böyük ehtimalla sormac zənn olacaq və bu sormacın girişi, çıxışı haradadır, bunu bilməlisiniz. Gəlin bu sormac haqqında qısa şəkildə məlumat verim. Deməli bu sormacın burada bir qarıncığı var. Burada 3 dənə çıxışı var. Çıxış 1, çıxış 2, çıxış 3. İndi bu qarıncıq boş alanda, yəni qarıncıqda vakum yarananda, qarıncığa üçü iki yerdən hava vermək olur. Daha doğrusu belə götürəndə üç yerdən, burdan, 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 yəni buralardan hava vermək olur. Bu girişi bağlayırsınız pipetə. Yəni e, pipet deyəndə adətən pipetə yox, jəyə e, bağlayırlar. Yəni ya şüşə e, e, boru taxırlar ucuna, ya da ki varsa ölçülü, e, deməli onun adı pipet idi ölçülü pipetimizi taxıllar oca. Bizə görə biz səfə yol verməyəcəyik, çünki qarışdırmayaq. Bunlar ki mikro pipet, normal pipetlər misal bizim. Burdaydı pipetimiz. Bəli, burada yuxarıda. Yen yəni, qaydaq. Ə çox qaytdıq, amma tapmadıq. Olsun, olsun problem yoxdur. O böyük maçı düşməyib, mikrosu düşüb, özü düşməyib. A, burdadır. Pipet burdadır. Fikir verin. Yəni ki bu pipetin bəzilərində bu hissə olmur və onları taxırsınız bura sormaca və onun da istifadə edirsiniz. İndi nə olur? Sormaq necə işləyir? İndi fikir verin. Əgər siz eee burdakı 3 dənə düymə də var burada yer görmüşkən, biri burdadır, biri burdadır, biri də arxa tərəfdədir. Əgər arxa tərəfdəki düyməni basısazsa, bu zaman nə olur? O zaman eee bu qarıncığı hava çöldən də olur və heçsə sormamış olur. Bir növ ə, boş işləyir. Amma bu düyməni basısazsa, bu zaman da nə olur? Çöldən soru eee belə deyək də taxıldığı yerdən sorur və burdakı mayeni sorub içəri doğru çəkir, ə, özünə doğru. Və bu bisin basdığınız zaman nə olur? Bu bisin basdığınız zaman artıq burdan atmosfer havası girir və burdan ə, dolmuş mayeni özündən qararlaştırır. Bunu indi praktik olaraq işdə də özünüz fikir verin, yəni hansı düyməni basanda hardan hava gəlir, hardan hava gedir. Bunu dəqiqləşdirmək lazımdır. Bu şəkildə borunu elektroliz üçün istifadə edəcəksiniz. Petri qabı dediyimiz bir çox işlərdə də yaradıcınız olur Petri qabı. Spid lampalarımız burada yenə var, böyükü, kiçiyi və yücü şotqalar. Bu yücü şotqalar misal üçün bəzi laboratoriyalarda tez-tez təs qutarır. Və ya bəzən yücü şotqa özü xarab olur və onu atası oluruq və yerinə yenisi gəlmir. Ona görə bu məsələlərdə diqqətli olaq. Və bitirdik onu da, gəldik necə səhifədə 16-cı səhifə. Bu şəkli mən yenə qoyacağam ekrana. Ona görə bunu keçmək istəyirəm. Ə burda tıxaclar və onların ə, onlarla davranma, məsəl mentar mantar tıxac düz istəyirəm. Mantar tıxac, resin tıxac, şüşə tıxac var. Onlar hər biri haqqında ətraflı məlumat verilmişdi. Hətta ə, tıxacın özünün ə, şey var, qaçısı var. Qaç deməkdir ona, yəni bıçağı var. Asobu tıxac üzərində də eşya açmaq üçün istifadə olunur. Onlar da hamısı haqqında məlumat var. Qabların yuyulması və qurudulmasıdır burada bunaqına da aşmışıq. Nə ilə yumaq olar? Ən çətin e, maddələrlə işləyəndə, yəni maddə içində qalan da necə nice yuvaq. Yağlı, efirli maddələrlə işləmirsə necə nice yuvaq. Yəni hamısını burada ətraflı şəkildə vermişik ki, işiniz asan olsun. Laboratoriya dəstəyi yerkən, e, deməli yadda şəklində aşağıdakıları ümiyyətlə mütləq bilməlisiz. Bu lap girişdəkinə əlavədir, çünki baxdıq ki, girişdəkilər müəyyən bir konkret nizamla, ona görə burda onun görmədiyi daha başqa tərəfləri görmək üçün belə bir sıralama verdik ki, bu da vacibdir. Və sonda burada nə etdik? İlk e, bədəbəxt hadisələr zamanı ilk yardımı da burada qeyd etdik və bu gördüyünüz bədəbəxt hadisələr zamanı ilk yardım göstərilməsi qaydalarıdır. Bunlar haqqında da burada məlumat verdik və ve beləcə bitdi. Bu, yenə deyirəm, sırf orta məktəb laboratoriyalarındakı şagirdlərin ilkin bilik alması üçün hazırlanmış materialdır. Yəni burada olan materialları bilmədən uşağın əlinə kolba vermək onun həyatını riski atmaqdan başqa bir şey deyil. Ona görə də öncə burdakı 19 səhifənin hamısını tüşərləncə -nice deyir, silib süpürəcək, yəni onları hamısını öyrənəcək. Ondan sonra artıq ona laboratoriya işi tapşıra bilərsiz. Yəni yavaş-yavaş risk almağı bilməlidir əvvəla şagird. Ondan sonra fövqəladə hallarda davranış qaydalarını bilməlidir. Məsələn, müəllimlər bəzən sınaq üçün adi suyu verir və deyir ki, məsələn, bunu bura tök. Yəni görüm o o riski ala bilərmi? Yəni o riski gördüyü zaman geriyəmi çəkir, qaçırmır? Yəni refleksləri necədir? Əgər refleksləri falan hər şey qaydasında çıxıb zaman artıq o uşaqlardan demonstrativ təcrübələri aparması üçün istifadə etmək olar. Yox, əgər maddələrdən qorxursa, soyuqqanlı deyilsə, o zaman həm özünə, həm də başqalarına ziyan vura bilər. Yəni bu məsələlərə fikir verin və laboratoriyada işləmək üçün soyuqqanlı olmaq lazımdır. Hətta əliniz yansa belə, yəni nə isə olsa belə düşünərək hərəkət eləyin. Çünki düşüncəsiz hərəkət sizi daha başqa fəsadlarla üz-üzə qoya bilər. Dədim ki, çox təhlükəli şeylərdir və bunlar haqqında mən danışıram. Ee, ve ben burada geldim bu hissiye. Buraya niye geldim? Çünkü, çünkü burada ben bir papka yaratmışam ve bu papkanın içerisinde alabim da koymuşam. İlk önce size malumat vermek istiyorum e, titirlemeden. Bu titirme hakkında bizim saytımızın üzerinde infografik var. E bu infoqrafikdə titrələmə prosesi və onda istifadə olunan alətlər haqqında daha geniş məlumat əldə edə bilərsiniz. Bu vacibdir çünki titrələmənin bir çox növləri var, yəni təkcə turşu əsaslı titrələməsi deyil. E, Onun görə də titrələmə prosesi haqqında ilkin məlumatı almağınız lazımdır. Buna da hardan nail olacaqsınız? Harda əldə edəcəksiniz? Yenə aşağı hissədə link var. Ordan linkdən daxil olub e, vizual daha da çox resurs resustan visual visualdan da infoqrafik bölməsinə keçəcəksiniz oradan məlumat alacaqsınız. Yəni bunu əldə edəcəksiniz. Ondan sonra bayaq yarımçıq qalan bir məsələni deyək. Bu gördüyünüz kimi laboratoriyasının şüşə avadanlıqlarıdır. Yenə deyirəm avadanlıqların adını bilin. Çünki bir-birinizə adları ilə müraciət eləyin və həm işiniz sürətli gedir, həm də ki hansı alətlə işlədiyinizi daha rahat başa düşürsüz. Yəni qarşı tərəf sizin nə istədiyinizi bilir və onu tez zamanda sizə çatdırır. Azərbaycan dilində adlardı bunları biz məsləhətləşmələrlə belə adlar verdik bunlara. İngilis dilində idi bu material əvvəlcə və bunda yenə də saytımızdan tapa bilərsiz. Yəni aşağıda link var, oradan keçirsiniz. Bir də təkrar etməyəcək. Bu da hardadır? Yenə yəni, infoqrafiklər bölməsində orada yerləşdirəlim. Ondan sonra isə ə, mən titrləmənə de dedim bu şəkilləri axırda qoyacağam ardıcıl getsinlər deyə. Və mən bura gəlmək istəyirəm. Burada isə deməli, safety rules var, təhlükəsizlik qaydaları. Məsələn, mən bunu laboratoriyanın bir qırağında belə çərçivələndirib qoyuram. Çünki hər dəfə girib çıxanda şagirdin buna baxmağı onun müəyyən qədər məsuliyyətli olmağa vadar edir. Yəni ki, nə etmək olar, nə edilməlidir və nə etmək olmaz, yəni bunların hamısı haqqında Ətraflı məlumat var burada. Bu Azərbaycan dilinə tərcümə olunmalıdımı? Bəli, məncə olunmalıdır. Ə e, vaxtım olsa düşünürəm ki, bunu da tərcümə edib infoqrafiklər bölməsinə e, yerləşdirməliyəm və hətta bunu da fayl kimi yükləməyə icazə verməliyəm. Çünki laboratoriyamızın bir qırağında bu materialın da olması lazımdı. Yəni saytımızı izləyin, bəşə doğru mən onu bir gün qoydum, amma hal-hazırda orada yoxdur. İngilis versiyası lazım olsa mənə yazın, göndərirəm, amma özünüz də tapa bilərsiniz bunu. Əvə, sonda sizi laboratoriya qabları ilə baş başa buraxacam. Orda hər bir qabın altında məlumat var. Baxın, bu hissədən gəlin başlayaq yavaş-yavaş. Baxın, yaxınlaşırıq. Ekranda bir dəfə göstərib keçirəm, çünki artıq istəsəniz saxlayıb baxa bilərsiniz, vaxt almaq istəmirəm. İkincisi budur. Yenidə burada hər birinin adı var. Keçirik. Üçüncüsü bu. Yenidə burada hər birinin adı var baxırsınız, lazım olsa videonu saxlayırsınız. Və dördüncüsü bu da. Baxırsınız diqqətlə. Beşincisi burada. Gördük. Allonge ümiyyətlə yadda saxlayın. Allonge çox zaman ya da düşmür. Yəni nədir allonge? Onda burada vermişik. Ondan sonra burada baxırsınız. Burdadılar. İstifadə edəyərsiz. Ondan sonra buna da biraz yaxınlaşaq. Lazım olsa siz ekranı saxlayıb daha detallı baxa bilərsiniz. Mən keçirəm. Və burada Bunlar haqqında da vebsaytin içində də məlumat var idi və mən burada da yerləşdirmişəm. Və bu da başqa. Baxırsınız burdan. İrəliləyirik. Ekskaterlarımız, adisi və vakumusu. Getdik. Və cip e, aparatı. Cip aparatı da burada. Və pikometrlərimiz. Yaxınlaşaq. Pikometrlər, termometr ilə. Və bu da bayaq dediyimiz kimi diləma. İndi, eee, bir məsələ. Eee, bir məsələ, deməli çox vacib bir məsələ. Nədir bu vacib məsələ? Son olaraq danışaq və bundan da videomuzu yekunlaşdıraq. Vacib məsələ ondan ibarətdir ki, yenə deyirəm, laboratoriya elə bir məkandır ki, orada nə ola biləcəyini proqnozlaşdırmaq olmur. Ona görə də ancaq mən istəyə biləcəyim kömək e, resursların təmin etməkdir, e, təhlükələrdən sizi xəbərdar etməkdir. E, İlki yardım qaydaları onlarda orada göstərmişik və ümumiyyətlə kimya maddələri haqqında elimdir. Bunu heç vaxt unutmuruq. Hər hansı bir e, kimyacı maddələri tanıya bildiyi qədər kimyacıdır. Yəni nə qədər çox maddə tanıyırsınızsa, sizə o qədər kimyacı demək olar. Ə onun görə də maddələri tanımırsınızsa laboratoriya işləri sizin üçün biraz daha çətin ola bilər. Belə, mənim isə deyəcəklərim bu qədər. Ə, başqa bir şey də ki, ə, ağlıma gəlmir hal-hazırda, amma bir vacib məsələni də unutmayaq, onu da deyim. Ə, biz ola bilsin ki, laboratoriya işləri haqqında videoroliklər çəkdik. Hal-hazırda bunun haqqında düşünürəm, çünki maddələr həqiqətən bahadır. Yəni alıb istifadə etmək problemdir. Avadanlıqlarımız var, amma maddələr problemdir. Onları təmin etməklə bağlı problemlərimiz var. Əgər bunları həll edə bilsək, düşünürəm ki, bəzi reaksiyalar və proseslərlə aparılması haqqında videolar çəkilməlidir və çəkiləcəkdir. İzləməyə davam edin. Saytımızın linki videonun altındadır. Bütün bu göstərdiyim bütün materialları orada yerləşdirmişəm. Daxil olub istifadə edə bilərsiniz. Mən daha çox uzatmayım. Məncə artıq kifayət qədər məlumat verdim. Nə səsualınız olsa videonun aşağısına yazın, biz oradan kömək edəyərik. Diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti videoda çaxlarda görüşənə qədər deyirəm. Hələlik.